Qeyd etmək istəyirik ki, bugünkü tədbir məktəbimizdə keçirilən digər tədbirlərə bənzərsiz bir tədbirdir və mən ilk növbədə qonaqlarımı sizə təqdim edirəm. Qeyd etmək istəyirəm ki, qonaqlarımız mübariz, göyüşlü, müasir inkişaf ictimai birliyinin sədridir. Eyni zamanda Rauf müəllim, Azərbaycan Milli Elmlər Akademiyasının Fəlsəfə İnstitutunun əməkdaşı, fəlsəfə doktoru, görkəmli alimimiz bugün sizlərlə bir yerdə toplaşıb və Hafiz müəllim, Tofiq müəllim, sizin bizim tədbirlərimizə dəfələrlə olub, siz tanıyırsınız, rayon icra hakimiyyətinin əməkdaşlarıdır. Hörmətli tədbir iştirakçıları, bugünkü tədbirimiz gözəl bir mövzunu əhatə edir. Qeyd etmək istəyirəm ki, erkən evlilik, bu bizim ümumi bir bəlamız olduğu üçün, erkən evlilik bizə bilirik ki, hər dəfə bizə fəsadlar törədir. Və diqqətlə, yoldaşlara, bu əməkdaşlarımıza diqqətlə qulaq asmaq lazımdır ki, biz bu bəlalara necə düçar ola bilərik və bundan necə qurtara bilərik. Siz çox gözəl bilirsiniz ki, erkən evləliyin çox böyük bəlaları olur. Ona görə bugünkü tədbirimizi açıq elan edirəm. İlki növbədə mübariz müəllim sizə, bizə Rauf müəllim dinləyək. Hə, mübariz müəllimə dinləyək. Aktiv olmaq lazımdır. Suallarınız varsa, çəkinməyin. Nə sualınız varsa, nəyiniz varsa, geniş müzakirəyə diqqətlə qulaq. Mən bunun üçün xüsusi olaraq ilk növbədə Abşeron rayon icra hakimiyyətinə təşəkkürümü bildirmək istəyirəm. Rayon icra başçısı başda olmaqla bütün kollektivinə, bütün aparata təşəkkürümü bildirirəm. Xüsusi olaraq rayon təhsil şöbəsinə minnətdarlığımı bildirirəm. Müdürlərlə, rayon təhsil şöbəsi müdürlə də telefonla danışanda hiss elədim ki, nə qədər diqqətlə yanaşılır bu məsələyə. Və mən eyni zamanda Abşeron rayonunda bu qədər məktəb içərisində bizim tədbirimizin məhz 2 saylı orta məktəbdə keçirilməsini tövsiyə elədiklərinə görə biz bura gələndən diqqətlə fikir verirəm ki, təsadüfən tövsiyə olunmayıbdır. Həqiqətən də elə həyətinə girəndən ta bura zalına gəlib çıxana qədər insanda çox xoş bir təəssüratlar oyadır. Bütün bunlar hamısı və elə bizim də burada olmağımız, bizim də burada bu mövzunu sizlərlə müzakirə eləməyimiz Azərbaycan dövlətinin inkişafının məntiqi qanuna uyğun nəticəsidir. Əziz dostlar, hörmətli xanımlar, cənablar, rayon icra hakimiyyətinin təmsilçiləri, məktəbin rəhbərliyi, kollektivi, şagirdlər, biz bugün burada sizlə erkən evlilik mövzusunda onun monitoringi, erkən evlilik mövzusunda olan problemi, monitoringi, maarifləndirmə tədbirlərinin keçirilməsi layihəsi çərçivəsində ki, bizim bu layihənin də əsas dəstəkçisi yenə də dövlət qurumudur, Azərbaycan Respublikasının Prezidenti yanında QYT-lərə Dövlət Dəstəyi Şurasıdır. Mən bu tribunadan da istifadə edib QYT Şurasına, onun sədri millət vəkili Azər Qulyev başda olmaqla bütün kollektivinə təşəkkürümü bildirəm ki, bu artıq bizim 2009-cu ildən başlayaraq hər il və yaxud bir ildən bir həyata keçirdiyimiz layihələrdən daha birisidir ki, onlar da buna dəstək veriblər. Bu layihə çərçivəsində bugün sizlə keçirdiyimiz bu görüş, müzakirə, tədbir sayca üçüncüdür. İlk tədbirimizi biz Şamaxı rayonunda, Şamaxı İcra Hakimiyyəti ilə birgə keçirmişdik. Daha sonra Bakı şəhərində, Nəsim rayonunda bir orta məktəbdə keçirdik. Orada da hər iki tədbirdə həm dövlət qurumları, həm yerli ictimai nümayəndələri, ziyalılar çox aktiv iştirak edirdilər. Rayon İcra Hakimiyyəti olsun, Bakı şəhər üzrə təhsil idarəsi olsun. Ombudsman aparatı, dini qurumlar birləşiklə Dövlət Komitəsi, Ailə Qadın Uşaq Problemləri üzrə Dövlət Komitəsi və s. bütün bu qurumlar bizim bu fəaliyyətlərə çox aktiv dəstək verirdilər. Niyə görə dəstək verirdilər? Çünki biz də cəmiyyətimizin ümumi bir bəlasına, çevrilmiş və yaxud gələcəkdə də çox ciddi bir fəsadlar törədə biləcək bir bəlasından, erkən evlilik problemindən danışırıq.
ki, bu bizim hamımızı düşündürən, hamımızı narahat edən bir məsələdir və bütün bu qurumların hamısının bir arada olması, bütün bu qurumların müasir inkişaf ictimai birliyinin ki, bu günləri biz də onun təmsilçiləri olaraq burada görüşə gəlmişik sizlərlə, bu layihəsinə, bu fəaliyyətinə dəstək verməsi də bu ağrılı problemin həlli istiqamətində bir töhfə verməkdir, bir damcı da olsa. Biz bu layihə çərçivəsində erkən evliliyə son adlı kifayət qədər samballı bir nəşrin üzərində çalışırıq. Yaxın bir həftələr ərzində, yaxın günlər ərzində biz o kitabı çap eləyəcəyik. Və mən sizin hamınıza da söz verirəm ki, bayaq da biz söhbət eləyərkən fikirlərini söylədim. Bütün bu layihə iştirakçılarının olan qurumların hər birisinə müəyyən bir sayda o kitablardan təqdim edəcəyik. Kitabın müəllifi və bizim bugünkü əsas çıxışçımız, bundan əvvəlki tədbirimizin də əsas çıxışçısı, məruzəçisi Azərbaycan Milli Elmlər Akademiyasının fəlsəfə institutunun əməkdaşı, fəlsəfə doktoru, gender üzrə mütəxəssis, bizim çox hörmətli alimimiz Rauf müəllim Məmmədovdur. Mən hamınızın huzurunuzda onu salamlayıram. Çox təşəkkürümü bildirirəm ki, bir alim kimi kifayət qədər gərgin iş rejimində olmasına baxmayaraq bizim, sizin dəvətinizi qəbul edib, layihədə iştirakı razılıq verib, qiymətli vaxtına ayırıbdır, bugünkü görüşə gəlibdir və sizlərlə bu fikirlərini bölüşəcəkdir. Bilirsiniz, bizim milli dəyərlərimizdə də, dini dəyərlərimizdə də alimə verilən qiymət çox böyükdür, həddindən artıq böyükdür. Alimləri çox olarsa, alimləri güclənərsə, bir vətən, bir toplum, bir cəmiyyət, bir dövlət çox böyük bir inkişaf yoluna keçə bilər. Ki, hazırda da Azərbaycanda elmə də, təhsilə də çox böyük diqqət ayrılır. Şəxsən mən özüm də Azərbaycan Milli Elmlər Akademiyası əməkdaşı olaraq ötən hər ayda, ildə bunları daha çox hiss edirik. Əziz dostlar, erkən evlilik problemi elm və təhsildən təsadüfən söz açmadım. Bizim ən böyük məsələmizdir, ən ciddi problemimiz sayıla bilər, yəni qabarıq şəkildə hiss olunarsa, bu təhsilsizliyin, elmsizliyin marifləndirmənin olmadığı bir yerlərdə özünə əlayaq aça bilir. Ona görə də mənim şəxsən belə bir məktəbin mövcudluğu olması, belə bir gözəl şəraitin yaradılması açıq desək çox sevindirir. Nədir erkən evlilik? Vaxtından qabaq evlatlarımızın məhv olunmasıdır. Onun gələcəkdə təhsil ala bilərsə, təhsil aldıqdan sonra cəmiyyətə çox böyük töhfə verə bilərsə, biz onu və eyni zamanda cəmiyyəti bu töhfədən məhrum eləmək deməkdir. Ona görə də mən hesab edirəm ki, biz hamımız bu məsələyə qarşı həddən artıq diqqətli olmalıyıq və burada auditoriyanın böyük bir səsi şagirdlərdir. İnanın ki, o bir ifadə var, elmin kökləri acı, meyvəsi şirin olur. Kökləri nədir? Bu günləri sizin çalışmalarınızdır. İstəyirsən ki, içindən gəlir, gedəsən, oyun oynayasan, vaxtını başqa işlərdə keçirəsən, amma təhsilə daha çox diqqət ayırmağın sənin öz gələcəyini təmin eləməyin deməkdir. Və bir çox hallarda görürsünüz ki, şagird oxumaq istəyir, həmin o az yaşlı təhsil almaq istəyir, toplumda, cəmiyyətdə özünü sübut eləmək istəyir və bunun üçün də onun çox böyük istedadı, qabiliyyəti var. Bəzi hallarda möhumat girdabında çabalayan bizim valideynlərimiz öz uşaqlarını məhv eləyirlər. Biz bayaq qısa bir müzakirə apardıq, həm məktəbin rəhbərliyi ilə, Abşeron rayon İcra Hakimiyyətinin təmsilçiləri ilə ki, sonradan həmin o ilk anlar bunun fəsadlarını hiss eləmirlər və sonradan gəlirlər hansı problemlərlə qarşılaşırlar və bunun probleminin həllini xahiş edir. Erkən evlilik faktlarından olan məsələlər, ailə problemləri və müvafiq qurumlar heç bir kömək eləyə bilmir. Çünki vaxtında bu addımı gərək atmamalıydı, vaxtında buna qarşı çıxmalıydı və bizim də tədbirimiz həm də bunu bir növ qabaqlama xarakteri daşıyır. Mən bir daha hamınıza təşəkkür edirəm. İyun ayında, isti havada
diqqətlə, səbirlə dinlədiyinizə görə çox vaxtınızı almaq istəmirəm. Çünki mütəxəssis qarşısında siz burada olan böyüklərimizin, müəllimlərimizin, bizlər də müəllimlərin əsəri, yetişdirmələri, uzun uzad danışmaq bəlkə də o qədər doğru deyil. O yüzdən mən istəyərdim ki, icazənizlə Rauf müəllimə söz verək. Elə Ədəbət xanım sizə məsləhət bilirsinizsə, Rauf müəllim bir fikirlərini, qeydlərini, şəxsən mənim özüm üçün çox maraqlı olan, yəqin ki, sizin üçün də maraqlı olacaq, çıxışını, məruzəsini təqdim eləsin. Daha sonra bizim, yəni biz qonaq sayılırıq siz ev sahibi, ev sahibinin məsləhət gördüyü şəkildə davam edərik. Çox sağ olun, çox minnətdaram. Tədbir iştirakçılarının bu tədbiri təşkil edən, burada iştirak edən bütün kollektivlərin, ailə heyətinə öz təşəkkürlərimizi bildiririk ki, belə həqiqi mənada çox dəyərli bir tədbirin keçirilməsində fəal iştirak edirlər. Mübariz müəllim burada qeyd elədi. Kitabla bağlı, həqiqətən biz bu problemin həlli ilə bağlı bir tədqiqat işi aparmışıq. Deməli, bu tədqiqat işi həm özümüzün apardığımız sosioloji tədqiqatlara, həm də ki, Ailə Uşaq Komitəsinin, beynəlxalq təşkilatlarının son bu 20 ildə problemlə bağlı apardığı elmi tədqiqat işlərinin nəticələrinin ümumiləşdirilməsi nəticəsində biz bu tədqiqat işini ortaya qoymuşuq. Yəni, sosioloji tədqiqatlar Azərbaycanın müxtəlif bölgələrində, Abşeron bölgəsində, bəzi rayonlarda keçirilən deməli, sosioloji tədqiqatlar müxtəlif vaxtlarda olan əsasında biz araşdıraraq belə bir nəticəyə gəlmişik ki, Azərbaycanda bu problem hansı səviyyədədir? Ümumiyyətlə, mən demək istərdim ki, Azərbaycanda bu problemin səviyyəsi bir çox ölkələrlə dünyada müqayisə aparmışıq. Dünya səviyyəsində Azərbaycan burada çox irəlidə deyildi. Yəni ki, Azərbaycanda erkən evliliyin səviyyəsi Şərqi Avropa ölkələrinin səviyyəsi ilə təqribən eynidir. 1%-ə gətirib çıxarır. 1%, yəni ümumdünya səviyyəsində müqayisədə 1% göstərilir. Yəni, Azərbaycanın bu göstəricisi, 1% göstəricisi Azərbaycanın öz daxilində müqayisədə götürəndə təbii ki, Azərbaycanın özü üçün öz daxilində bu problemin olması anormal bir hala sayıla bilər. Nəyə görə? Çünki Azərbaycan, məsələn, bir çox Afrika ölkələrindən biz bilirik ki, bu problem ən çox Afrika ölkələsindən, Afrikada çox geniş yayılıb. Bu problem Cənubi Amerikada çox geniş yayılıb. Demək olar ki, say göstəricisi baxımında bu problemdə öldə gedən ölkə Hindistandır. Hindistanda bu problem daha çox yayılıbdır. Siz görürsünüz, bax, burada bu ölkələrdə eyni zamanda Orta Şərq müsəlman ölkələrinin bir çoxunda bu problem geniş yayılıb. Məsələn, ən çox öndə gedən müsəlman ölkələrindən Əfqanistandır, Pakistan, Yəmən. Burada çox göstəricilər vardır. Ancaq bir çoxları belə başa düşür ki, problem dinlə bağlıdır. Bu dinlə heç bir əlaqəsi yoxdur. Çünki birinci növbədə yenə qeyd elədik ki, adından qeyd elədik, gördünüz ki, bu ölkələr hərəsi, məsələn, Cənubi Amerika müsəlman ölkələr deyil də, katolikliyin ən çox yayılıb, xristiyan yayılıb ölkələrdir, orada geniş yayılıb. Tutaq ki, Hindistan budizmin, hinduizmin yayıldığı ərazilərdir, bunun yəni İslam naqibəsi yoxdur. Yaxud da ki, başqa ərazilərdə bunu misal göstərə bilərik. Bu, bir daha göstərir ki, bunun birbaşa dinlə əlaqəsi yoxdur. Bu problemin kökündə daha başqa faktorlar, başqa amillər dayanır ki, onları indi mən burada yeri gələndə deyəcəm hansı amillər dayanır. Ancaq bütün bu ölkələri, hansı ölkələrdə ki, bu erkən evlilik çox geniş yayılıbdır, bu ölkələrin hamısını ümumiləşdirən bir cəhət nədən ibarətdir? Yoxsulluq problemi. Həddən artıq yoxsulluq problemi, gender bərabərliyin pozulması, yəni gender bərabərsizliyi. Yəni ki, bu ölkələrdə
təhsil səviyyəsi çox aşağıdır. Bunun söhbət bunun geniş yaydığı ərazilərdən gedir. Təhsil səviyyəsi çox aşağıdır. İnsanların yaşayış səviyyəsi aşağıdır. Bütün bu göstəricilər bununla bağlı. Ancaq maraqlıdır ki, hansı ölkələrdəki qadın hüquqları, gender bərabərliyi məsələsi inkişaf edirsə, o ölkələrdə eyni zamanda yaşayış səviyyəsi də yüksəkdir, təhsil səviyyəsi də yüksəkdir. Yəni, o ölkə inkişaf eləmiş ölkələr səviyyəsində gedir. Yəni, biz görür ki, həqiqi mənada bu gender problemləri çox dərin bir məsələdir, çox dərin sosial-siyasi bir məsələdir. Yəni, qadınların hüquqlarının pozulması, gender bərabərinin pozulması halı cəmiyyətin yoxsullaşmasına gətirib çıxardır. O cəmiyyətdə ki, qadınlar fəaldırlar, cəmiyyətin inkişafında fəal rol oynayırlar, o cəmiyyətlər də varlı cəmiyyətlərdir, mütərəqqi cəmiyyətlərdir, inkişaf edirlər. Təbii ki, Azərbaycanı biz bunlarla müqayisə edə bilmərik, məsələn, qadın çəkdiyim ölkələrlə müqayisə edə bilmərik Azərbaycanda. Çünki Azərbaycan bir tarix, bir inkişaf mərhələsi yaşayırdı. Siz bilirsiniz ki, 19-cu əsrin sonundan, 20-ci əsrin əvvəllərindən başlayan Azərbaycanda kapitalizm inkişafı artıq sürətlə, Bakır şəhəri demək olar ki, Cənubi Qafqazda, bütün Qafqaz bölgəsində kapitalizmin ilk əsas mərkəzi olubdu, inkişaf mərkəzi olubdu. Yəni, bütün kapitalizm buradan bütün Cənubi Qafqaza gəlir. Tiflis maarifçiliyin bir əsası olubdu. Bəs bu şəraitdə Azərbaycanda modernləşmə prosesləri çox sürətlə inkişaf edir. Xüsusilə bunun ən gözəl nümunəsini Cümhuriyyət dövründə biz yaşamışıq. Azərbaycan Xalq Cümhuriyyəti dövründə, 18-ci ildən burada. Bu dövrdə Azərbaycanda siz təsəvvür edin ki, dünyada demək olar ki, birinci səviyyəsində qadınların seçkidə seçilmək və seçilmək hüququ verilibdir. Düzdür, deyirlər ki, bu Yeni Zelandiyada ilk dəfə olubdur. Orada ancaq bu şəkildə olmayıbdır. Yəni, o ölkələrdə deməli, qadınlara, məsələn, seçilmək yox, seçmək hüququ verir. Bir qismi müəyyən orada ixtisarlar ediblər, müəyyən məhdudiyyətlər qoyublar. Ancaq dünyada demək olar ki, ilk dəfə bütün Avropa ölkələrində də olmamışdır. Avropa ölkələrində çox. İlk dəfə Azərbaycan Xalq Cümhuriyyətində qadınlar həm seçmək, həm də seçilmək hüququ verir. Bu, həqiqi mənada çox böyük bir göstəricidir. Azərbaycan sonraki dövrdə bilirsiniz ki, SSRİ dövründə 20-ci ildən sonra Azərbaycan SSRİ-yə daxil. Düzdür, biz SSRİ dövründə bir çox şeylərimizi itirdik, bəzi şeylərimizi, dəyərlərimizi, məsələn, çox çətini ilə qoruyub saxladı. Ancaq SSRİ dövründə Azərbaycanda çox böyük irəliləyişlər olubdu. Yəni, hansı baxımdan, təhsil inkişafı baxımından, gender bərabərliyi baxımından. Yəni ki, SSRİ dövründə Komünist partiyasının ideoloji istiqaməti ondan ibarət olub ki, Azərbaycanda olan o erkən evliliklərlə bağlı, çox evliliklərlə bağlı o məsələləri qəti şəkildə onun qarşısına alıb. Bunu bir sinifi düşmənçilik kimi dəyərləndirərək bunlara qarşı mübarizə aparıblar. Yəni, bu mübarizənin nəticəsi çox effektiv olub ki, bunun nəticəsində qadınlar sürətlə təhsilə cəlb olunublar. Cəmiyyətdə modernləşmə prosesi çox sürətlə inkişaf edib. Yəni, biz SSRİ dövründə bu etapı keçmişik, gender bərabərliyi sahəsində çox nailiyyətlər əldə eləmişik. Və bugün Azərbaycanın 90-cı illərdən sonra müstəqilliyi ərəfəsində də Azərbaycanın gəldiyi bu səviyyədə bizim yaşadığımız 20-ci əsrdə yaşadığımız tarixi inkişafın çox böyük rolu olmuşdur. Yəni, bu baxımdan götürəndə bizim üçün bu anormal halı sahilə bilər. Çünki biz 20-ci əsr yaşamış bir xalqdır, modernləşmə dövrü yaşamış bir xalqdır. Qadınların təhsilə ümumiyyətlə yüksək səviyyədə qiymət verən bir xalq kimi. Bizim üçün bu anormal halı sahilə bilər. Ancaq buna baxmayaraq 90-cı illərdən sonra SSRİ-nin dağılmasından sonra məlum məsələdir ki, bilirsiniz ki, bir çox qəribə hadisələr baş verdi. Kənardan bir çox, yəni Azərbaycan bir dünya açıldı
gözləmədiyimiz amillər kənardan ölkəyə daxil oldu, bəzi dəyişikliklər baş verdi və maraqlı tendensiyalar ortaya çıxmağa başladı. Bunlardan biri də erkən evliliklərin SSR-in dağılmasından sonra oyanması idi. Xüsusilə bu bəzi bölgələrdə daha çox müşahidə olunur. Bax, Cənub bölgəsində daha çox müşahidə olunur. Araşdırmalarımız göstərir ki, indi Azərbaycan Quba zonasında da bunu müşahidə edirik. Abşeronda da bəzi yerlərdə bu müşahidə olunubdur. İndi araşdırmaların nəticəsində də görsənir. Ancaq bu indiki səviyyədə deyil də, yəni ki, bu 90-cı illərdən sonra baş verən hadisələrdir. Bax, bu məsələlər hamısı bir mənalı şəkildə fikir yaradır ki, bu necə ola bilər ki, Azərbaycan belə bir inkişaf yolu keçmir, təzədən bu tendensiyaya yuvarlanır. Bax, deməli, araşdırmaların nəticəsində məlum olub ki, 99-cu ildən deməli 2649 erkən evlilik faktı artaraq gəlib çıxıb deməli 2011-ci ildə 5138 evli faktı. Hələ bu rəsmi göstəricilərdir. Hələ bunun qeyri-rəsmi tərəfləri də var. Qeydə alınmayan, nəzarət gözdən qaçan mənalar da var. Yəni bu cür səviyyəyə gəlib çatmaq 5138 səviyyəsində. Deməli, siz təsəvvür edin ki, 2003-cü ilin göstəricilərinə görə deməli 56.091 qadın rəsmən deməli onlardan 2500-ə bunları qeyd elədikdə, yəni ki, bu cür evlilərin sayı artıb. Deməli, 2012-ci ildə artıq beynəlxalq təşkilatlar Azərbaycana deməli, bununla bağlı irad bildirirlər ki, erkən evliliyin sayı, çünki onların özlərinin də burada tədqiqatları var, irad bildirilib ki, erkən evlilərin sayı artır, gelir bərabərliyi bozulur və bununla bağlı tədbirlər görülməlidir. Və 2012-ci ildə artıq ciddi tədbirlər görülməyə başlayıb, yəni cinayət məsuliyyəti məsələsi ortaya qaldırılıb. Cinayət erkən evlilik erkən evliliyə gedənlərin cinayət məsuliyyətinə cəlb olunması və yüksək cərimələr tətbiq olunması məsələsi ortaya çıxandan sonra deməli bu 5138 erkən evlilik faktı 2012-ci ildə 295-ə deyib. Yəni 295, sonra 2013-cü ildə 229, yəni azalmağa doğru gedibdir. Yəni bu həqiqi mənada göstərir ki, bu problemin həllində həqiqi mənada bu inzibati yanaşmanın da çox böyük effekti var. SSR dövründə bu cür yanaşma var idi. Mənə deyir ki, bu cür yanaşmanın davam etdirilməsi vacib şərtdir. İnzibati yanaşma olmalıdır. Çünki bu cinayət məsələsidir, cinayət məsuliyyətləri eləyir, bu olmalıdır. İnsanlar çəkindirilməlidir bu məsələ məsuliyyətsiz. Ancaq ikinci bir tərəfdən də biz bilirik ki, insanlar özləri öz şuuru ilə, öz şuurlu şəkildə bu məsələyə yanaşmalılar. Yəni, özləri başa düşməlidir ki, bu cinayət olduğu üçün bundan qaçmamalıdır. Ona görə eləməlidir ki, bu yaxşı hal deyildi, düzgün hal deyildi və bunun qarşısını almaq lazımdır. Və insanlar bu şuurlu şəkildə buna gəlməlidir. Təbii ki, insanların da şuurlu şəkildə bunu anlaması üçün də maarifçilik bu cür tədbirlərin keçirilməsinə ehtiyac var idi. Təbii ki, indi biz deyə bilərlər ki, Azərbaycanda hamı başa düşür, yaxşıdır biz. Ancaq yox, elə məsələlər var ki, biz araşdıranda görürük ki, bəzi valideynlər, hətta belə deyək də, artıq müəyyən bir yaşa çatmış, ağıl yaşa çatmış insan, dünya görmüş belə deyək, insanların arasında da bu məsələyə laqeyd bir münasibət var, ya da ki, iş belə baxırsan ki, görürsən ki, məsələnin mahiyyətini dərman başa düşmürlər. Buna normal bir hadisə kimi başa düşənlər var. Və bu nədən müşahidə olunur? O, sosioloji tədqiqatların aparılması göstərib ki, deməli, bəzi bölgələrdə insanların bir qismi, indi mən statistikaları istəmirəm, burada indi bir-bir rəqəmlər deyəm, yəqin o qədər də maraqlı deyilsə, bəlkə də. Ancaq böyük bir qismi fikirləşir ki, bu məsələ normal məsələdir. Bir qismi fikirləşir ki,
bu məsələyə belə laqeyd münasibət bildirib. Onlar da bilər, olmaya da bilər. Negativ münasibət bildirənlər, bildirənlərin də faizi vardır. Ancaq ki, bu məsələ onu göstərir ki, deməli, tendensiya var. Əgər bu insan, özəl xüsusilə maraqlıdır ki, kişilər arasında da çox gençlər. Ancaq o bölgələrdə o qadınlar arasında da yayılır. Bəzi qadınlar da buna normal bağlılar. Yəni, bu tendensiya göstərir ki, əgər bu məsələyə ciddi yanaşılmasa, insanlar şuurda bu varsa, deməli, bu gerçəkləşəcək, maddiləşəcəkdir, yəni artıq bilir. Buna görə də həqiqi mənada biz bunu belə sadə bir məsələ kimi üstündən keçə bilməliyik. Bununla mübarizə aparmaq lazımdır. Sual olunur ki, nəyə görə lazımdır? Ona görə lazımdır ki, birinci növbədə erkən evlilik insanda fiziki problemlərin yaranması ilə böyük bir problem, fiziki problemlər yaradır. Yəni, erkən evlilik ilə bağlı tibbi göstəricilər təsdiq edir ki, həkimlər, tibbi mütəxəssis ekspertlər bunu təsdiq ediblər ki, həqiqi mənada bu insanların sağlamlığına çox böyük zərbə vurur. Fiziki baxımdan olan sağlamlığı üçün böyük təhlükə yaradır. Bu birinci məsələdir. İkinci bir məsələ ondan ibarətdir ki, psixoloji problemləri var bunun. Çünki aydın məsələdir ki, insanın bir müəyyən yaş həddləri var, müəyyən bir yaş dövrü var. Bu insanlar öz uşaqlığını yaşayır, bir gəncliyini yaşayır və s. müəyyən dövrlərini yaşayır. Bu insanların ümumiyyətlə bu həyatdan təcrid edib, onu tamamilə tamam başqa bir mühitə salmaq özü bir böyük cinayətdir. Niyə görə? Çünki siz təsəvvür edin ki, bu bir tutaq ki, 14-15 yaşında qız uşağı bir öz rəfiqələrlə oynamaq istəyir, nə bilim, bir uşaqlıq dövrünü yaşamaq istədiyi bir anda onu apar tamamilə başqa bir mühitə salırlar. Özü siz təsəvvür edin ki, belə mühitdə hansı ailələrdə əsasən çox olur, biraz geri qalmış mühitdir, patriarxal ailələrdir. Belə ailələrdə də siz bilirsiniz ki, münasibətlər çox gərgin olur. İnsanlar arasında münasibətlər biraz gərgindir. Tələbatlar çox böyükdür. Və belə bir mühitdə yetişən uşaq, birdən-birə ata-ananın qayğısına gəlib düşmüş belə bir uşaq o mühitdə necə ola bilər? Əgər orada o mühitdə onu həyat yoldaşı, oradakı belə deyək də qaynanası, qaynatası, buna bir necə deyim, bunun üzərində bir psixoloji təzyiq göstərsələr, bu insan nə qədər böyük psixoloji travmalar ala bilər. Ona uşaq kimi yanaşma, ailədə buna uşaq kimi yanaşır, bu da getirir, elə bir mövdə düşür ki, bundan böyük bir insan kimi bununla bağlanan böyük məsuliyyətləri qoyurlar və bu uşaq uşaqlığını yaşaya bilmir. Böyük psixoloji problemlərlə yanaşır. Və hətta bu psixoloji problemlər elə bir çətin vəziyyətə gətirib çıxardır ki, onlar bundan çıxış yolunu çox vaxt tapa bilmirlər. Çünki həm o düşdüyü mühit onları sıxır, həm də ki, təbii ki, ailə bunun atası, anası bunu bu erkən yaşda veribsə, təbii ki, buna da tapşırıq veriblər ki, siz hər evi görür. Yəni ki, bizdə belə bir psixoloji anlayış var da, ənənə var. İndi siz təsəvvür edin ki, bu qız uşağı 14-15 yaşında bu belə mühitdə neynəyə bilər? Bu mühitdə hansı problemlərlə yaşaya bilər? Psixoloji problemlər hansı nəticələr gətirə bilər? Bəlkə biz Azərbaycanda biz indi intihar hadisələri görürük də, iki gündən bir yüzə xüsusilə gənclər arasında gençlərdir. Bəlkə də onların arasında belə faktlar da var, bununla bağlı belə bir hadisələr də var, ola bilər. Yəni ki, bax görürsünüz bunun nə qədər gərgin məsələlər var. İkinci, başqa bir tərəfdən götürəndə erkən evlilik, siz təsəvvür edirsiniz ki, buna mən indi erkən evliliyi ifadəsi ona görə işlədirəm, bayaq da bunu dedim. Burada nikah haqqı yoxdur. Nikah yoxdur. Nikah olmayan yerdə təbii ki, orada nikah sözü işlədən bilmək. Nikah çünki özü hüquqi aktdır. Nikah yoxdursa o nə deməkdir? O deməkdir ki, bu insanlar evlənirsə, bunların heç bir yerdə qeydiyyatı keçirilmir. Yəni, bunların hər arvad olması hüquqi baxımdan təsdiq olunmur. Yəni, burada o qızın, deyək ki, ərə gedən qızın mülkiyyət hüququ yoxdur. Bunun bir uşaqlarının atalığı hüququnu təsdiq edən bir fark yoxdur. Siz təsəvvür edin ki, bu nə deməkdir? Bu deməkdir ki,
Sabah Bürsün boşanma hadisəsi, yəni bu qızı Sabah Bürsün boşanma deyəndə boşanma nikahın pozulmasıdır. Nikah da yoxdur ortada. Yəni bu bunu belə elə bir gəlib desə ki, çıx get atan evinə, qurtardı hər şey. Burada artıq heç məhkəmə də olmayacaqdır. Yəni siz təsəvvür edin ki, belə bir vəziyyətdə bu qız tutaq ki, bunun övladları var. Bu övladları bu övladların atalıq hüququnu kim təsdiq edəcək? Bunun mülkiyyət hüququnu kim təsdiq edəcək? Siz təsəvvür edin, bu heç bir şey edə bilmir. Bunun hüquqi bazası yoxdur. Dövlət orqanlarına müraciət eləsə, bunun ona əsas verən heç bir hüquq faktı yoxdur. Yəni artıq özü bu faktın özü cinayətdir. Yəni ki, siz cinayət törədib buna getmisinizsə, deməli bu iş onlar dövlət orqanlarının da kəhara çəkirlər, qorxurlar müraciət eləməyə mələyiz. İndi siz təsəvvür edin ki, bu uşaqlar, özü çox maraqlıdır ki, belə hallar çoxdur. Yəni, belə deyək də, boşanma halı. Bunların almaq halı çoxdur, çoxdur. Çünki oğlan da bunu eləyən, evlənən oğlanın özü də çox vaxtı məsuliyyət daşımır. Özü özündə məsuliyyət hiss eləmir. Bilirsiniz, ortada akt olanda, nikah aktı olanda bu məsuliyyət olur. Çünki nikah aktı nədir? İki tərəfin qarşılıqlı məsuliyyətidir. Hər iki tərəfin qoyuna müəyyən hüquqi yüklər qoyur, məsuliyyətlər qoyur. Bu məsuliyyət yoxdur ortada. Onda bu insan heç bir məsələ daşımadığı üçün çox vaxtına belə laqeyd yanaşır. Yaxşı, onda oğlan deyək ki, çıxdı, getdi, işlədi, nəsə ev, təzən evləndi, ailə. Qızlar üçün çox çətin olur, xüsusilə övladları ilə qalan vaxtı, o yaşda. Hələ bu, bunun bir tərəfi. İkinci bir tərəfi de siz fikir verin ki, deməli, bu erkən evliyə gedənlər təhsildən yayınırlar da. Təhsildən yayınırlar. Yəni ki, siz təsəvvür edin, nə bir peşə sahib ola bilir, nə bir sənət öyrənə bilir, nə bir təhsil ala bilir. Orta məktəbdə təhsil ala bilmirlər. Qəribə hallardır ki, Azərbaycanda da bu erkək evlən çox yaygın yerlərdə biz müşahidə edirik ki, statistik görsə. Uşaqlar 7-ci, 8-ci sinifdən sonra məktəbə getmirlər. Valideynlər deyir ki, artıq getməyə ehtiyac yoxdur. Belə ailələr var. Qız uşaqsa otur evdə, məktəbə də getmə. Evdə otur, evdən çölə də çıxma. Deməli, bu məktəbdən də, təhsildən də yayılır. İndi yaxşı bu, sonra ortada qalandı uşaqlarının. Bu neyinə məlidir? Bunun təhsili yoxdur, peşəsi yoxdur, gel işləsin uşaqlarına baxsın. Əlində nikah vaxtı yoxdur ki, geçsin aliment tələb eləsin ki, yola ki, bu uşaqlara aliment versin. İndi, bu insanlar özləri də əksərən yoxsul ailələrin uşaqlarıdır. Yoxsul ailələrdən çıxırlar. Bu insanların heç onun uşaqlarını saxlamağı da, onlara baxmağı da çox vaxtı, özlərinin nəyin gözdə heç olan valideynlər də çox vaxt gücü çağırır. Axırda gəlib vəziyyət o yerə çatır ki, bunlar uşaqlarını ya uşaq evlərinə verirlər, başqa nə yox. Biz indi axır vaxtı qərib hadisələr görürük ki, uşaqları çöllər atırlar. Belə-belə hadisələr müşahidə edirik. Və siz təsəvvür edin ki, bu insan indi gedib nə iş görə bilər, nəyə bilər? Ona görə də biz görürük ki, həqiqətən insan alverin qurbanları arasında bax, bu cür həyatı yaşayan insanlar az deyil. Axırda gəlin insan alverin qurbanına çevirirlər. Narkotikaya aid olurlar. Yəni, bir cür xoşa gəlməz alır. Nəticədə bu hamısı özümüzə qayıdır. Bu meran kimi cəmiyyətin özünə qayıdır. Bu problemlər bizim özümüzə böyük zərbə vurur. Sonra da biz deyirik problemlərin kökü nədir, haradan gəlir. Biz bu məsələləri vaxtında üstünə düşmək lazımdır, ciddi yanaşmaq lazımdır ki, bu bumerang yenidən bizim özümüzə qayıtmasın. Sonra bir də bizə ağır olacaq. Sonra bunun ortadan qaldırılması da böyük güc tələb edəcək, həm maddi, həm mənəvi güc tələb edəcək. Bəlkə də o gücü biz tapa bilməyəcəyik sonra bunu həll etməyə. Yəni bu qədər böyüməmiş bu məsələ həll etmək lazımdır. Bax, bu məsələlərin fəsadları həqiqi mənada hələ bir çox yenə də başqa fəsadları da var. Bunu çox valideynlər başa düşmürlər. Bu, biz bayaq dedik ki, dinlə bağlı. Xoşa gəlməz halı ki, bəzi bölgələrdə ruhanilər, belə deyək də, o dövrün savadsız ruhaniləri
İnsanlar arasında məsciddə verdiyi xütbələrdə, nə bilim, insanlar arasında söhbətlərində onlara belə fikir aşırırlar ki, İslamda belə bir şey var. Valideynlər də belə bir ona arxeynlik yaradırlar ki, bu dinimizdə varsa bu yaxşı şey olacaq. Deməli, bunu eləmək olur. Bunu dinimizlə bağlamağa çalışırlar. Ancaq mən bir mənalı şəkildə sizə bildirirəm ki, çünki apardığımız tədqiqatlarda, kitabda, məhz ayrıca bir bölmədə bu məsələnin dinlə bağlılığını araşdırılıbdır. Həm Qurana görə, həm hədislərə görə araşdırılıbdır. Yəni ki, ciddi şəkildə araşdırılıbdır, faktlar əsasında. Apardığımız araşdırılıb, o ayrıca bir mövzudur, mən bunu burada xırdalamayacaq. Ancaq nəticələr bunu göstərir ki, Qurani kərimdə erkən evliyə qarşıdır bir müəyyən şəkildə. Çünki birincisi, Quran kəndə evliliyin yaşı göstərilmir. Orada həddi buluq səviyyəsindən gedir. Rüşd deyilən anlayış var. Həddi buluq səviyyəsi. Həddi buluq səviyyəsinin də göstəricisi orada qeyd olunur. Həm fiziki təkmilləşmə, həm əqli təkmilləşmə. Yəni, onun göstəricisi nədir? Məsələn, orada Quranda ayə var ki, deyir, yetim uşaqlara deyir, yəni atasız, anasız böyüyübdür. Onların valideynləri, valideynlər miras qalıb olaraq. Deyir ki, o mirası onlara qaytarın, o vaxt ki, o mirası sahib çıxa biləcək, onu idarə edə biləcəklər. Miras nədir? Yəni, atadan pul qalıb, qızıl qalıb. Və uşaq böyüyəndə ona verirlər ki, bu sənin valideynlər qalıb. Sən bunu istifadə edə bilərsən. İndi sual olur, hansı səviyyədə 12, 13, 14 yaşında uşaq onu, o pulu, onu aparıb bir şey, sərmayə kimi qoyub onu işlədə bilər, onu istifadə edə bilər, pul qazana bilər. Hansısa 12-13 yaşında uşaq onu edə bilər, yox. Bu, əqli səviyyə olmalıdır. Deməli, həm fiziki, həm əqli səviyyə. Araşdırma göstərir ki, həqiqi mənada ən azı 18 yaş olmalıdır ki, insan bu imkanları həm fiziki təkmilləşsin, həm də hüquqi bax. Bu, Quran-ı Kərimin yanaşmasıdır. Sonra ikinci bir yanaşma, ən çox yayılan məsələ, deməli, Həzrəti Fatimə ilə və xanım Ayşə ilə bağlı olan məsələdir. Bu, hədislərdə keçir. Bunu belə geniş yayırlar ki, güya bunu bir əllərində bir etalon tuturlar ki, güya Peyğəmbərimiz xanım Ayşə ilə evlənəndə xanım Ayşənin 9 yaşı olubdur. İmam Əli güya Həzrəti Fatimə ilə ailə quranda onun 10 yaşı olub. Bu tamamilə yanlışdır, yanlış bir şeydir. Niyə görə? Çünki ərəblər İslama qədər dövrdə olan ərəb cəmiyyətində bu cür hallar olubdur. Cahiliyyə dövründə olubdur bu cür hal. İslam gələndən sonra bu yolları ortadan qaldırıb və bir müddət keçəndən sonra siz bilirsiniz ki, hansı hadisələr baş verib orada. O maviyənin gəlişindən sonra hansı hadisələr baş verir, böyük dəyişiklər baş verir, köhnə adətlər təzdən bərpa edirlər. Və o adətlər də sonra İslamın adətləri kimi ortaya gəlib çıxıbdır. Ancaq bizim araşdırmalarımız göstərdi ki, statistik, deməli, rəqəmlərlə, tarixi rəqəmə tutaşdırdı, biz araşdırdı, gördü ki, həqiqi mənada Peyğəmbərimiz xanım Ayşə evlərində, xanım Ayşə 19 yaş olur. 9 yox, 19 yaşı. Xanım Fatimənin də 20-dən çox yaşı olur. 21 gələ çıxır. 20-21 yaşı olur. Bunda gəlib onu götürüb 9-10 yaşına qoyur. Deməli, hansısa bir qüvvələr də burada maraqlıdırlar bunu dəstəkləyirlər. Yəni, bu baxımdan götürəndə mənə elə gəlir ki, bax, bu səhvdə də bir işlər aparılmalıdır. Bizim dindarlarımız, vaxt məhdiyyəti yoxdur ki, dindarlarımız, deməli, bu məsələyə ciddi yanaşmalılar. Ancaq mən qınamıram, çünki dindarlar çox su savadsızdırlar. Yəni, eşitdiklər, indi iki dənə şey oradan buradan eşitdiklər, onu danışırlar. İçində savadlıları da vardı. Ancaq mən həmişə təhkif edirəm ki, bu məsələ ilə bağlı, ümumiyyətlə, bir dindarlar arasında, ruhanilər arasında bir qrup yaradılsın, onlarla bu barədə bir təbliğat işi aparılsın, onlar da geçsinlər rayonlarda, bölgələrdə, məscidlərdə müəyyən xidmələr versinlər, məktəblərdə uşaqlarla görüşsünlər, valideynlər görüşsünlər ki, yəni sizin bildiyiniz kimi deyil məsələ, bu dinimizə zidd olan bir şeydir. Əgər sən dinə hörmət edirsənsə, bu cür şeyə yol verməməlisən. Bu cür yanaşmalı olmalıdır.
İkinci bir tərəfdən biz gördük ki, dindən bağlı deyil bu. Bəs bunun kökü nə ilə bağlıdır? Bunun kökünü mən çox xırdalamaq istəmirəm, bu uzun məsələdir. Kitab çıxanda verəcəm, təbii baxacaqsınız. Ancaq burada mələ qısa şəkildə desəm, belə bir şey var. Siz bilirsiniz, cahili ərəblərində qızları diri-diri torbağa bastırırlar. Bu, demək olar ki, o dövrdə, belə deyil də, orta əsrlər dövründə bütün cəmiyyətlərdə bu geniş yaradır. Çində də belə adət tapılıb, Hindistanda da var, indi də var bəzi şey. Bunun səbəbi nədir? Bunun səbəbi odur ki, qız uşaqları orta əsrlərdə ancaq cəmiyyətdə heç bir rolu olmayıbdır. Yəni, bunlar cəmiyyətdə əsas bütün işlər kişilərin üzərində olubdur. Cəmiyyətdə nə iş olubdur? Fiziki ağır yüklü işlər olubdur. Yəni ki, işləyiblər, əkiblər, becərilər, ağır fiziki işlər görüblər. Bir də hərbidə döyüşlərlə iştirak ediblər. Yəni, faktik olaraq qadınlar burada ancaq ailənin daxili işlərində məşğul olublar. Cəmiyyətdə qadın əməyinə tələbat olmayıbdır. Və hər hansı bir qadın da cəmiyyətdə bir iş görmək istəyərdirsə, onun o cəmiyyətdə o kənarlaşdırılacaqdır o işlər. Çünki mentalitet də ona yol vermirdi. Və belə bir şəraitdə qadın ev işlərində məşğul olursa, bunun cəmiyyətdə tələbat yoxsa bunun əməyinə, deməli, qadının bir dənə funksiyası qalır, ancaq ailə ərə getmək, uşaq doğmaq, uşağa baxmaq. Başqa bir funksiya yoxdur. İndi təsəvvür edir ki, bir ailədə, yoxsul bir ailədə, 8 uşaq, 9 uşaq doğulur və bunların da hələ hamısı qız uşaqlarıdır. Ata da valideyn fikirləşir ki, bunlar mənə fiziki yükdürlər. Fiziki yükdürlər. Çünki bu qızlar təhsil ala bilmir, işləyə bilmir, pul qazana bilmir. Mən bunları dolandırmalıyam, yedirməliyəm, çizdirməliyəm, ceyiz verməliyəm. Deməli, bunlar mənə yükdürlər. Bu yükdən qurtulmanın yolu nədir? Yükdən qurtulmanın yolu qızları erkən yaşda ələ verməkdir ki, bu yükün üzərindən azalsın. Bax, bu gün də həmən o proses hansı ölkələrdə ki, gender bərabərliyi inkişaf eləməyib, o ölkələrdə bu tendensiya davam edir. Ancaq bizdə axı elə deyil. Maşam indi baxır, görürüz, bax burada hamısı oturanlar, qızlar. Son dövrdə araşdırmalar göstərir ki, qızlarımız çox fəyaldılar. Həm təhsildə, həm cəmiyyətin ictimai inkişaf həyatında çox fəyaldılar. Bu, hamısı dövlət siyasətinin nəticəsidir, gender bərabərliyi ilə bağlı aparılan siyasətin nəticəsidir ki, qadınlar üçün daha çox yaşlı işıq var. Yəni, belə deyək, gender kvotası var. Artıq hər yerdə vəzifələrdə, məsələn, Avropa Şurası və səhəbələr da təsdiq edirlər ki, Azərbaycanda gender bərabərliyi inkişaf edir və gender bərabərliyin inkişafını daha da artırmaq lazımdır. Yəni, qadınlar siyasətdə də, ictimai işlərdə də daha çox fəal təmsil olmalıdır. Və olunurlar. Və bunu görən, bax, gənc qızlarımız da bunu görürlər. Görürlər ki, cəmiyyətdə qadınların fəaliyyətinə yaşıl işıq var, inkişaf var. Deməli, bu gələcəkdə böyük bir vəzifəli şəxs ola bilər, böyük bizmin, hər cür şərait var buna. Bu niyə görə olmasın ki? Bunu görürlər, ona görə də bax, bugün böyük həvəslə oxuyurlar, çalışırlar, inkişaf eləməyi bunlar stimulla yaranır. Belə cəmiyyətdə bu məsələ ola bilər, olmaz. Təbii ki, olmaz. Ancaq o, bizdə bax, o regionlarda köhnə fikirdən, o dediyimiz o məsələlər ki, qayıtdım o məsələlər, o köhnə fikirli adamlar var. Köhnə düşüncəli adamlar var. Onlar hələ o mühitdən, o düşüncədən çıxmayıblar. Onlar ilə gəlir ki, olan düşünülükləri doğrudur. Ancaq onlar bilmirlər ki, onlar 100 il əvvəl, 200 il əvvəl insanların düşüncəsi ilə yaşayır, stereotiplərlə yaşayırlar. Onlar arasında bu cür stereotipləri dağıtmaq lazımdır. Qızlarını məktəbə təhsilə göndərməsini, onların təhsilinə qayğı göstərməsini, yaxşı təhsil almasına şərait yaratmağa çalışmalıdırlar. Bax, Avropa ölkələrində, Avropanın bir çox deməli, təşkilatları, o qeyri-hökumət təşkilatları var. Onlar erkən evliliyin qarşısını məsələn Afrikada, Cənubi Amerika kimi yerlərdə almaq üçün müəyyən layihələrlə iştirak edirlər. Məsələn, indi bizdə burada icra hakimiyyətinin nümayəndələri də var. Onlar da, məsələn, bu cür maraqlı layihələr təşkil edə bilər mələ gəlir. Məsələn, nədir?
O ailələr ki, bax, bu çətin maddi çətinliklərlə üzləşirlər, o ailələrdəki erkən evlilik halları çoxalır. Bax, o ailələrin, ailələrlə bir layihələr təşkil eləmək olar ki, o ailələrin həm uşaqların, qızların orada təhsil almasına yardım etmək lazımdır. Elə şərait yaradır ki, o ailələrə bəlkə lazım olarsa bir maddi yardım kimi dəstək olmaq bir şərtlə ki, o qızlara yaxşı təhsil veriləcək və o qızlara erkən ələ vermək olmayacaq. Bax, bu cür belə bir praktika var. Bu yanaşma ilə o ailələrə dəstək verirlər. Bax, indi bu cür yanaşmalarla da istifadə eləmək olar, maarifçilik işlərindən də qanun verici. Bunların hamısından bu problemi biz ortadan qaldırmasına çalışmalıyıq və insanlarda beyinlərdə o stereotiplərin ortadan qaldırmasına çalışmalıyıq. Çox danışmaq olar bu barədə. Yenə mən indi belə fikirləşirəm ki, biraz çox danışdım. Ancaq suallarınız yenə olacaqsa, sonra bunu suallar mərhələsinə buraxaq. Sonra görüşək. Yaxşı, çox sağ olun, təşəkkür edirəm. Komissiyanın məsul katibi Hafiz Məlimindir. Yəni ki, Hafiz Məlimizin axşam növədən bu hadisədən əbarlı bizlərə məlum edəcək. Çox hörmətli Ədalət xanım, hörmətli müəllimlər, şagirdlərimiz, qonaqlarımız, ilk öncə icazə verin, məsələrdən salam deyirəm. Rəhim İcraç Mətin Basirada xanım sizə salamlarını çatdırım. Doğrudan da bugün gələndə gördünüz ki, ölkəmiz günü-gündən inkişaf edir və o cümlədən bizim Abşeron rayonu çox sahələrdə inkişaf edir. Bunun sahəsində onlara bizim rayonumuzda xüsusi diqqət ayrılır. Təhsil sahəsinə, mədəniyyət sahəsinə, səhiyyə sahələrinə, idman sahələrinə çox güclü bir də bizim rəhbərimizin daimi nəzarət altında olur bu sahələr. Onun getirməsidir ki, bu günlər Abşeron rayonun təhsili demək olar ki, Azərbaycanda ikinci üçüncü yerlərdə gedir. Göstərdiyi yüksək müvəffəqiyyətlərə görə. Mən bu sahədə əməyi olan bütün müəllimlərimizi, məktəb rəhbərliyin, təhsil şöbəsinin rəhbərliyin, minnətdarımızı bildiririk ki və bizim rəhbərin bir sözü var, uşağını belə sağlamaq lazımdır. Bununla yanaşı bizim rayonumuzda demək olar ki, çox tədbirlər keçirilir. Beynəlxalq tədbirlərimiz də olubdur burada, yüksək səviyyəli qonaqlarımız gəlib burada iştirak edir. Azərbaycanın görkəmli dövlət xadimləri, alimləri, ziyarları, hər biri bizim Abşeron rayonu tez-tez qonaq qismində gəlirlər və bizim orta məktəblərimizdə bu günləri Abşeronda nümunə olan Heydər Əliyev mərkəzində çox yüksək səviyyədə bizim tədbirlərimiz keçirilir. Və o cümlədən də bugünkü keçirilən tədbir çox tədqiqə layiq bir tədbirdir. Bizim nəinki təhsil rayonumuzu, o cümlədən də Respublikamızı narahat edən əsas məsələlərdən biridir. Bu mövzunun adını da çox gözəl seçiblər, yəni erkən evlilik. Doğrudan da bizim cəmiyyətimizdə çox hadisələr olur, çox problemlər olur. Yəni bunlar çoxlarının insanların, bizim çox hörmətli alimimiz çıxış elədi burada. Yəni çoxlar insanların savadsızlığına mən deyim gələli gələn bir şeydir. Birisi ki, bizim Azərbaycan Respublikası müstəqil bir respublikadır və əldə etdiyimiz müstəqillikdən sonra demək olar ki, Azərbaycanda çox yüksək inkişaf sahələri başladı, bütün sahələrdə olduğu kimi. O cümlədən bizim cəmiyyətimizdə də inkişaf gedibdir. Bizim institutda qəbul olan insanların sayı çoxaldıqsa, alimlərimizin, savadlı insanlarımızın sayı çoxaldıqsa, cəmiyyət də xüsusi olaraq formalaşır. Bununla yanaşı, ancaq neyək ki, biz cəmiyyətimizdə bu cür daha düşüncəli insanlar da vardır. Bunu nəyə görə bu deyirəm? Hər bir valideynin arzusu odur ki, övladı olsun və o övladı tərbiyə etsin, savad alsın və cəmiyyət üçün dəyərli bir ziyalı səviyyəsinə qədər gətirib çıxarsın. Ancaq bəzən bizim valideynlərimiz nə uşaqların oxunmasına məşğul olur, nə onun tərbiyəsindən, yəni uşaqlar diqqətdən kənarda səbəb olur və bunun da səbəbi nə ilə bağlıdır ki, biraz insanları çox danışdırsa, nüsiyyətdə orada deyir ki, tapa bilmirəm, başım işə qarışır, övrat yaddan çıxır, qayğı göstərə bilmirəm və bu qayğısının da səbəbi axırda gəlib bizim övratlarımızın başında çatlayır. Bunlardan birincisi nədir?
Erkən Nicam, çox hörmətli alimimizin çıxışına mən nümunə kimi demək istəyirəm ki, həqiqətən də bizdə xüsusilə də cənub bölgələrində, bu qədimlərdə də olub, keçmişdə də olub ki, tez ailə qurmaq məsələləri. Ancaq bugün dövlətimiz, alimlərimiz müəyyən ediblər ki, insan 7-nin yaşına 18 yaş çatanda formalaşır və insan həyatı bu yaşda dərk edir. Bu yaşdan aşağı olan insanlar həyatı o qədər də dərk edilməz səhvəsində olmur. Çünki ailə səbəbi, ailə ancaq bu sahədə qurulur. Amma buna baxmayaraq, bizim bəzi bölgələrimizdə nəinki 17 yaş, 18 yaş, 15 yaş, biz də çox təəssüflənci bir ailə qurmağa nəticələnir bir anlar. Və bu da bizim ailələrin dağılması. 99% mən inansıya deyim ki, belə ailələrin 99% təməli möhkəm olmur və tez dağılır. Bunlar da birin başında durur ki, insanlar bir-bir başa düşə bilmir və dünyaya gələn uşaqda mən özüm bu sahədə uzun müddət çalışdığım üçün deyirəm ki, belə dünyaya gələn uşaqlarda mən hiss edirəm, görürəm, nə analarda övlad məhəbbəti, nə atada övlad məhəbbəti olur. Bunların da səbəbi odur ki, bunların məqsədi olur, övlad dünyaya gəlib, ancaq bunlar bilmir ki, bu övlad niyə dünyaya gəlib, bunların valideyni yuqu nədir, bunu niyə eləməlidir. Ancaq belə bir hal-harda baş verib ki, ana gətirək uşağın tutuyor küçüyə, ana gətirək uşağın tutuyor icra hikmətinin qabağına, deyək ki, mən bu övlada bağlıqıram. Bunların hamısını biz danışdıranda bəzi bəhanələrlə gəlib dolaşır, olmaması ilə, kasıbçılığına, amma mən bunun dəfələrlə çıxışlarımda da deyirəm ki, biz insanlar həmişə şuurlu olur. İnsanlar digər canlılardan fərq olur ki, insanlar şuur olur və hər bir sahəni dərk edirlər. Mən bunu heyvanlar aləminə mən çox vaxt baxıram, mən bunu çox yerə də deyirəm, həqiqətən də müşahidə eləmişəm. Bilmirəm, burada baxanlar da olur, olmur. Bir ceyranın balası şif cümür ki, onu parçalasın və ceyran qaçıb yağızın tutar və balası qalır və o yaxınlaşır o balanın yemək əvəzi onu müdafiə edir. Görür ki, o balacadır şubun, yəni vəhşi heyvanlar bunu hiss edir. Ancaq siz inanın ki, biz insanlar belə şeylər də hiss edəm. Öz övradın küçüyü atırlar. Bunların günahlarından çoxunları məsələn, valideynlərdə görürəm. Bəzən valideynlər deyir ki, bunların çoxu məktəbdə görürlər, müəllimlərdə görürlər. Mən inanın sizə deyirəm ki, heç bir nə məktəb rəhbərliyi, nə müəllimlər, heç bir istəməz ki, onların qarşıda təhsil alan tələbələr gedib belə bir acınacaqlı vəziyyətlə qarşılaşsınlar. Hər bir müəllim çalışır ki, onu dərs edir, uşaqlar yaxşı olsunlar, yaxşı savad alsınlar və gələcəkdə də gözəl işlər işləsinlər ki, müəllimlər də onlarla fəxr eləsin. Bunun dövlətimiz, görürsünüz, Ailə, Uşaq, Qadın və Dövlət Komitəsi yaradı. Bunu elə-belə yaratmıyor. Bu yaratmaqda məqsəd qadınlara, ailələrə, uşaqlara diqqəti daha da artırmaqdır. Bu sahədə də çox mühüm işlər görülür. Biz rayon icra hakimiyyəti olaraq da bu cür ailələrlə çox söhbətlər aparırıq. Bu günləri boşanma halları sayı demək olar ki, çox maksimum həddə yapsaqdır. Dövlətimiz bəzən deyirlər ki, məhkəmələrə deyirlər ki, niyə bunu boşuyurlar? Biz icra hakimiyyəti olaraq daimi çalışırıq ki, bu boşanan ailələrin qarşısını alıq. Və birinci növbədə nə edirik biz? Biz əvvəlcədən maraqlanırıq ki, bunların boşanmanın səbəbi nədir? Və çalışırıq ki, bu səbəbləri aradan qaldıraq və bu ailəni kənar müdaxilələrdən azad edə qoymaq, heç kəs ki, müdaxilə eləsən və maksimum bu ailənin sərbəst buraxaq və o ailənin dağılmasının qarşısını alaq. Amma çox təəssüflər olsun ki, 30 ailədən, 40 ailədən biz ancaq birinə, ikisinə belə nail ola bilirik. Bəzən insanlar çox agresivləşirlər. Görürsən ki, əmlakı uşağın ailə probleminə gətirib çevirirlər. Bəzi ailələrin qarşısında maddi tələbatlar qoyurlar. Bunların hamısı gətirib belə ailələrin dağılmasına səbəb olur. Biz bu məktəbi tədbir niyə burada məktəbdə keçiririk? Çünki artıq bilirik ki, sizin hər biriniz burada artıq böyük siniblərdir, həyatı dərk edən uşaqlardır burada. Mən inanıram ki, burada 19-11 sinirlər uşaqlardır. Bu cür mühazirələr mənə belə gəlir ki, məktəblərin hamısı da tez-tez olmalıdır. Artıq insan özün həyatın başa düşməlidir. Burada olan gənc uşaqla başa düşməlidir ki, ola bilsin övlad, atası, valideyn hansısa bir səhvlik edir. Ancaq o səhvliyin qarşısını uşaqla dərk edərək, oradan da yaxan tutara bilər. Bəzən valideynlər bizə müraciət edir ki,
bizim icazəmiz olmadan, birisi ikinci yaşı 18 yaşdır, amma bəzən müstəsna hallarda, rayon icra hakimiyyətinin sərəncamı ilə biz onu 17 yaş həddinə, o da nadir hallarda, müstəsna hal olduğu halda belə biz edirik. Amma bura baxmayaraq, bizim rayon rəhbəri istər Ailə Uşaq Komitəsi də bu sahədə çox ciddi nəzarət edirlər və demək olar ki, bizim rayonda son 3 ildə, 4 ildə biz bu insanların necə yaşı azalmasına icazə verməmişik. Bunun da səbəbin biz araşdırırıq ki, ailələrin, erkən icad quran ailələrin dağılmasıdır əsas səbəbləri. Bizim demək olar ki, əsasən bunlar cənub bölgələrində belə hallar baş verir və mən əsasən də bizi nəhayət edən məsələlərdən biri hansı məsələlərdir? Çox təəssüf edirəm ki, bizim insanlarımız xəlvətcə olaraq az yaşlı uşaqlar xarici vətəndaşlara ailə qurulur. Bizim yanımıza gəlir, İran vətəndaşına ailə qurur, gəlib yaxınlaşıb üç uşağının, neçə yaşında, 17 yaş, 18 yaş, gör bu neçə yaşında ailə qurur ki, və bu adam uca artıq 2-3 yaş, yaşlı ailə bunun 18 yaş yoxdur, 2-3 uşaq günə gətirib. Bu uşaq ailə isə, həmin valideyn isə, ana isə bilmir ki, uşağı böyüsün, onun hansı şəraitlə məşğul olsun və uşaq axırda nəticədə necə olur və gedib düşür uşaq ailə. Və uşaqların taleyi belə pis vəziyyətdə qalır. Bəzən analar deyir ki, əşk dövlət uşaq evləri yaradır da, geçsin, orada nə olacaq, gedib orada yaşayacaq da. Amma biz onları başa salırsın. Bugün dövlətimiz o uşaq evləri yaratmaqda məqsəd budur ki, valideyn himayəsindən məhrum olmuş, yəni atası, anası rəhmətə gedən uşaqlar olur, atılmış uşaqlar olur ki, onları valideynlərin məhrum olur. Belə uşaqları biz yerləşdirməliyik orada ki, dövlət onları, amma bu günlər hər ki valideyni olan uşaqlarımız həddindən artıq çoxdur uşaqlar. Biz təəssüflər olsun ki, səmin valideynləri uşaq evlərinə göndərib, uşaqlarla görüşməyə də məcbur edirik ki, gedir, çox yoradana görürsün. Bax, bu da bizim problem. Bunların da əsas səbəbləri, insanlar arasında maarifləndirmə çox az gedir. Çox az gedir. Bəzən mən televiziyacılarım qarşısında çıxışa tənqid edirəm ki, televiziyalarımızda belə verilişlərə çox az üstünlük verilir və verilişdə də elə insanlar dəvət olunur ki, bu sahədə məlumatlar olmayan insanlar. Çox gözəl bizim dəyərli ziyalımız çıxış elədi bu dərəmə. Bu cür insanlar dəvət olunmalıdır. Heç olmuş uşaqlar arasında ailə münasibətləri, ailə mədəniyyəti, ailə dərsləri olmalıdır ki, bu insanlar ailəni dərk eləməlidir. Onların gələcək övladları, dünyaya gət övladları onlar bilməlidir ki. İndi bəzən deyirlər ki, mən deyəndə ki, sizdə uşaq, övlad məhəbbəti yoxdur, gətirib zəmanənin üstə yürürlər və yaxud dövlətin üstə yürürlər. Belə olmaz. Biz sadəcə olaraq hər birimiz çalışmalıyıq ki, bu sahəyə qarşı mübarizə aparaq və insanlarımız arasında təlimat işlər aparaq ki, öz övladımızın, övladlarımızın gələcək xoşbəxtliyini görmək istəyiriksə, onlar hər biri oxumalıdırlar, təhsil almalıdırlar, həyatı dərk eləməlidir, ondan sonra ailə qurmalıdırlar. Mən belə düşünürəm. Vaxtınızı çox almıram, sizə təşəkkür edirəm və bu cür tədbirin təşkilatçılarına da təşəkkür edirəm ki, belə tədbirlər bizim həqiqətən də ən vacib məsələlərdən biridir. Və onu da məxsus edirəm ki, rayon icra hakimiyyəti ildə hər ay şura iclasları keçirilir və bu şura iclaslarında bir məsələ bax budur. Erkən nikahlar və narkomaniyaya qarşı mübarizə. Narkomaniyada az yaşlı arasında çox başarılı gedir, inanın. Bunların da səbəbi gələ deyirəm, valideynlərin uşaqların üzərinə diqqəti yayındırmaq. Mən sizə uğurlar arzu edirəm, çox sağ olun. Vaxt tapıb gəldiyinizə görə və dəyərli vaxtınıza görə təşəkkür edirəm sizə də, məktəbin rəhbərinə də və kollektivinə də. Sağ olun. Təşəkkür edirəm. Üzürlü sayın, yenidən bir daha çıxış eləmək üçün izin istədik biz sədarətdən, aparıcılardan, EBS-dən. Mən şəxsən Rauf müəllimin bu çıxışından özüm üçün xeyli məsələlərə əxs edə bildim. Və buna görə hamımızın üzrümüzdür Rauf müəllimə. Eyni zamanda mən Hafiz müəllimə çox təşəkkür edirəm. Kifayət qədər maraqlı məqamları və faktları dilə gətirdilər. Və bizim üçün çox ağırlı olan bir məsələdə
önəmli məqamları qeyd elədilər. Mən Rauf müəllimə niyə xüsusi təşəkkürümü bildirmək istəyirəm? Çünki o bir alim kimi öz üzərinə düşən işi artıqlaması ilə yerinə yetirir. İş nədən ibarətdir? Bizim bu layihə çərçivəsində əldə etdiyimiz ən böyük nəticələrdən biri erkən evlilik termininin topluma qazandırılmasıdır. Daha çox bilirsiniz ki, erkən nikah anlayışından istifadə olunur. Müəllif Rauf müəllimdir. Rauf müəllimin təklifi də budur və biz layihəmizin yekununda da müvafiq dövlət qurumlarına da təklif eləyəcəyik ki, bu anlayışı dəyişdirilməsi ilə bağlı Azərbaycan Respublikasının qanunverici orqanından Milli Məclisinə təklif verilsin və bizim bundan qabaqki tədbirimizdə də Ombudsman aparatının nümayəndəsi iştirak eləyəndə o da təsdiq elədi ki, erkən nikah anlayışı ifadə olaraq müəyyən yanlış məqamları özündə əks elətdirir. Nədir? Nikah zaten qanuni aktdır. Nikahın erkən və ya gec olması məsələsi müzakirə mövzusu ola bilməz. Və tərəflərin razılığı ilə müvafiq dövlət qurumunun iştirakı ilə nikah bağlanılır. Ona görə buna erkən nikah denilməsi özü ifadə olaraq o qədər də uğurlu deyil. Bu ifadənin ən yaxşısı erkən evlilik termini ilə dəyişdirilməsidir. Və görürsünüz ki, bizim layihənin də bütövlükdə adı da, yəni bütün fəaliyyətimiz də erkən evlilik termininin qazandırılması ilə bağlıdır. Biz bu qeydlərimizi layihənin yekununda Qeydiyyat Şurasına da, Prezident yanında Dövlət Dəstəyi Şurasına da təqdim eləyəcəyik. Bu birinci bir məqam. İkinci bir məsələ dini məqamla bağlıdır. Biz mübarək Ramazan ayındayıq. Allah bütün oruc və duaları qəbul eləsin. Bilirsiniz ki, Azərbaycan dünyada dövlətdir, amma din bizim həyatımızda böyük bir hissəni, İslam dini xüsusən tənzim edir və Azərbaycan dövləti də oruçluqla bağlı Ramazan bayramı, Qurban bayramı rəsmən dövlət bayramı şəklində qeyd olunur. Cənab Prezidentimiz bilirsiniz ki, bu bayramla əlaqədar müsəlman ölkələrinin səfirləri ilə, Qafqaz Müsəlmanları İdarəsi ilə bir arada müxtəlif tədbirlərdə çox aktiv iştirak edir, önəmli mesajlar verir. Yəni, din bizim həyatımızdan ayrı deyil. İslam dini bizim həyatımızın tərkib hissəsidir. Və bəzi ruhanilərin, ki, heç onlara ruhani deməyə də adamın dili gəlmir, cəmiyyətlə, toplumla dövləti qarşı-qarşıya qoyub, müəyyən problemlər yaratmaq üçün cəhdlərindən biri də erkən evlilik məsələsini bir növ təşviq eləmələrdir, alıqlandırmalarıdır. Rauf müəllimin araşdırmasında, ki biz kitab şəklində çap eləyəcəyik inşallah, bu məqam, bu silah, dırnaq arası, bu fakt onların əlindən alınmış olur. Yəni, cəmiyyəti İslam dininin, cəmiyyətin İslam dininə həssaslığından, dini duyğularından istifadə edərək erkən evlilik faktının yayılmasına çalışırlar. Nəticə nə olur? Dövlət itirir, cəmiyyət itirir, toplum itirir. Hansısa qrup maraqlarına əsir olurlar. Buna qarşı dini qurumlarla iş üzrə dövlət komitəsi çox ciddi şəkildə mübarizə aparır və bu yaxınlarda bilirsiniz ki, Cənab Prezidentin sərəncamı ilə Azərbaycan İlahiyyat İnstitutu yaradıldı. Bizim çox gözəl bir alimimiz, ziyalımız Ceyhun müəllim həmin institutda rektor təyin olundu. Şəxsən mən özlüyümdə çox sevindim bu faktı. Nə üçün? Çünki İslam dini və dini duyğularımızla bağlı, dini məsələlərlə bağlı işlərin yönədəcək şəxslər, təhsil verəcək, təbliğat aparacaq şəxslərin milli hissləri olmalıdır. Dövlət bağlılığı olmalıdır, dövlətçilik təfəkkür olmalıdır. Əks təqdirdə bizi də Suriyanın, İraqın, IŞİD kimi, Allah uzaq eləsin, təşkilatların aktiv rol alması gözləyir. Və nə yaxşı ki, dövlətimiz güclüdür, bu faktların qarşısını alır. Və bizlər də alimlərlə,
dövlət qurumları ilə, sizlərlə bir yerdə əl-ələ verib buna qarşı mübarizə aparmalıyıq. Mən dünənləri Suriyadan olan bir videoya baxırdım. Suriyanın hansısa bir şəhəri idi, unutdum adını. İnanın, yalnız sözdə qalmışdı onun şəhər olması. Yəni, artıq yerlə ihsan edib, xarabazara çeviriblər o ölkəni. Niyə görə? Məhz həmin o möfhumatdır. Din deyil, möfhumatdır. Aparıcı rol aldığına görə toplumu dağıdıbdır, cəmiyyəti dağıdıb, dövləti dağıdıb, qardaşı-qardaşa düşmən edibdir. IŞİD-in hansı fəlakətlərə yol açdığını biz hamımız sizlərə söyləməyə ehtiyac yoxdur, indi internet əsridir. Hər kəs hər yerdən informasiya əldə edir. Nə kimi bir qəddarlıqlar törətdiyi, nə kimi vəhşiliklər törətdiyi göz önündədir. Biz istəmirik ki, və imkan vermərik də, dövlətimiz nələrə verib bu halların qarşısını almaq lazımdır. Rauf müəllimin bu araşdırması, həmin o dini məsələ ilə bağlı məqamı aşkara çıxarıb ortaya qazandırması, mən hesab edirəm ki, çox böyük bir faktdır və bunun yayılması lazımdır. Mən o baxımından bu məsələni xüsusi olaraq qeyd eləmək istəyirdim. Hamınıza çox təşəkkür edirik. Bizim çalışmaları, fəaliyyətləri 5 iyunda bizim 13 yaş tamam oldu Müasir İnkişaf İctimai Birliyinin. Onu təvazökarlıqdan uzaq olsa da, yaxın da olsa deyəcəm, mən bir saata, günlərə sığdırmaq olmaz. Yəni biz kifayət qədər ödən dövr ərzində layihələr, tədbirlər, görüşlər, fəaliyyətlər, jurnal nəşri, bugün dialog.info saytı, YouTube-da Dialog TV, Milli Kimlik YouTube kanalı, kitablar nəşr eləmişik, dini qurumlarla 300 dövlət komitəsi ilə Azərbaycan Milli Kimliyi kitabı, gen modifikasiya olunmuş məhsullara qarşı qımo terroru, bilirsiniz ki, çox böyük bir bəladır. Oyla bağlı bir ayrıca kitabımız nəşr olunub. Ötən il ermənilərin müsəlmanlara, xristiyanlara və yəhudilərə qarşı törətdikləri soyqırma faktlarını Azərbaycan və ingilis dillərində kitab şəklində çap elədik. Yəni bu fəaliyyətlərimiz o, bunları sığdırmaq mümkün deyil, internetdə siz izləyə bilərsiniz. Erkən evliliklə bağlı Rauf müəllimin söylədikləri fikirləri bir neçə saata, bir neçə dəqiqəyə sığdırmaq mümkün deyil, çox ağırlı bəladır. Daha sonra siz özünüz bunu internetdə axtarış verib tapa bilərsiniz. Yəni, çox istəyərdim ki, bu məsələlərlə çox yaxından maraqlanasınız. Biz burada açar sözləri sizin üçün çatdıra bildik. Erkən evlilik, onun cinayət məsuliyyəti, cəmiyyətdə törədə biləcəyi fəsadlar, fanatizm, möfhumat, dövlətlə birgə buna qarşı mübarizə aparmaq, erkən evliliyin aradan qaldırılmasında ən böyük dəstək ola biləcək təhsil, elm, maariflənmək. Bunlar açar sözləri idi və bu tədbirdə biz bunları sizə çatdırdıq. Qalanları sizin özünüzdən asılıdı və Azərbaycanımızın onun bir gözəl guşəsi olan Abşeron rayonunun, onun mərkəzi sayılan Xırdalan şəhərinin gözəl bir yerində yerləşən bu məktəbin və sizlərin burada aktiv olması da bizə ümid verir, əsas verir. Deyər ki, bəli, buradan bu problemlər uzaq olacaq və gələcəkdə də biz belə problemlərlə qarşılaşmayacaq. Təşəkkür edirəm hamınıza, çox sağ olun. Şagirdlər, gördüyünüz kimi sizin qarşınızda bir daha təkrar edirəm. Azərbaycan Milli Elmlər Akademiyasının şöbə müdürü, eyni zamanda Türki Eli jurnalının baş redaktoru, Dialog saytının baş redaktoru Mübariz Göyüşlü və Azərbaycan Milli Elmlər Akademiyasının əməkdaşı, fəlsəfə doktoru, çox gözəl, görkəmli alimimiz Rauf Məmmədov və Abşeron rayon icra hakimiyyətinin məsul işçiləri qarşınızda olub. Və mən hürmətli tədbir iştirakçıları və hürmətli qonaqlar bildirmək istəyirəm ki,
Bəli, hər bir alimlə, hər bir insanla görüşün özü canlı görüş, özü bir canlı dərsdir. Bugün biz müəllimlərin və şagirdlərin qarşısında sizin etdiyiniz bu çıxışlar, dediyiniz bu sözlər və etdiyiniz bu cümlələrin hər biri bizdə gözəl bir maarifləndirməyə yol açdı. Doğrudur. Erkən evlilik, bu işlərin əsas məsuliyyəti və maarifləndirmə işlə sizlərə dəstək olmaq, sizlərə kömək olmaq, pedagoji işçilərin və sırf təhsil işçilərinin müqəddəs borcudur. Və bu yolda yəqin ki, biz məktəbimizin kollektivi bu görüşdən sonra müxtəlif səpkidə söhbətlər aparılacaq, geniş maarifləndirmə işləri görüləcəkdir. Valideynlərlə söhbətlər, şagirdlərlə söhbətimizin özü mənə elə gəlir ki, müsbət bir nəticələr göstəriləcək və yaşadığımız, çalışdığımız bu gözəl Dilbər Göşədə, bu Abşeron rayonunda belə halların təsadüfünə çox az rast gəlmək olacaq. Və hürmətli qonaqlar, mən sizə məktəbimizin şagirdləri buradadır, kollektivimizin bir neçə üzvü buradadır. Özümə müqəddəs borc bilirəm ki, sizin çıxışınızdan sonra məktəbimiz haqqında qısaca bir məlumat verim. Məktəbimizin dinamikasına nəzər salsa, məktəbin uğurları hardan görsənir? Ali məktəbə qəbuldan, elmli, savadlı, əsl bir insan, vətəndaş yetişdirilən şagirdlərdən söz açmaq imkan verir. Və bugün bizim şagirdlərimiz illər dinamikası nəzər salsa, artım güclüdür. Qeyd etmək istəyirəm ki, bu il Ali Məktəbə qəbulla bağlı ilkin imtihanlarda 11 nəfər şagirdimiz 600-dən yuxarı bal toplamışdır. Yəqin ki, ikinci mərhələdə şagirdlərin sayı biraz da artacaq. Bu özü məktəbimizin sağlamlığından, sağlam olmasından söz açmağa şərait yaradı. Və biz bir şagirdlərimizi əsl vətənpərvər ruhda böyütmək, bir vətəndaş kimi yetişdirmək, bir insan kimi formalaşması üçün var qüvvəmizdən istifadə edirik. Təhsil millətimizin gələcəyidir sözünü ulu öndərimiz demişsə, bu millətin gələcəyi məhz təhsil işçilərin əlindədir. Ona görə də biz hər bir gələn qonağın və hər kəsin qarşısında həmişə söz vermişik ki, təhsilimizin uğurları bizim əlimizdədir və biz bu uğurları davamlı şəkildə edəcəyik. Və mən bir daha sizə, hörmətli qonaqlar, xoş gəlmişsiniz deyirəm və dəyərli sözlərinizə görə kollektivimizə görüşdüyünüz üçün sizə öz kollektivim adından minnətdarlığımı bildirirəm. Çox sağ olun. Thank you.